Salam hörmətli soydaşlar. Hamınızın bugün axır çərşənbənizi. Bizdə isə uşaq vaxtı bugünə deyərdilər ilin ayın axırı. Bir bayram günü hesab edirik bunu. Təbrik edirəm. Çox təəssüflər olsun ki, belə bir gözəl gündə bugün çox dəyərli bir soydaşımız Mübariz Mənsimov dardadır. Buna baxmayaraq bir tərəfdən sevindirici haldır ki, bugün bütün soydaşlarımız, bütün xalqımız demək olar ki, yekdilliklə Mübariz Mənsimovun müdafiəsinə qalxdılar. Əlbət ki, olmasaydı yaxşıydı bu hadisə. Amma Mübariz Mənsimovun bugün həbsdə olması Azərbaycandan olmuş kimlərinsə sifarişi də ola bilər, Rusiyadan olmuş sifariş də ola bilər, Türkiyənin özündə olmuş o biznes qrupları arasında rəqiblərin sifarişi də ola bilər. Bir çox ehtimallar irəli sürə bilər, ancaq onu deyə bilərəm ki, mənim güvəndiyim, inandığım bir Türk yargı sistemi var, Türk prokurorluğu, Türk savcılığı var, Türk ədliyyəsi vardır, Türk məhkəməsi vardır ki, bu sistem Türkiyədə bugünkü gün heç kəsin sifarişinlə iş görmür. Heç kimin sifarişini yerinə yetirmir. Orada bir ədalət olduğuna inanmış birisi olaraq deyə bilərəm ki, əgər Mübariz bəyin doğrudan da o FETÖ deyilən o təşkilata, mənfur təşkilata nə vaxtsa bir şəkildə əlaqəsi olmayıbsa da, tezliklə Türk ədliyyə sistemi, Türk yargısı ədaləti bərpa edəcək və inşallah Mübariz Mənsimov da azadlığa çıxacaqdır. Bugünkü mövzumuzun mən bugünkü söhbətimizin anonsunu vermişdim. Adını da yazmışdım Facebook səhifəmdə. Biraz sərt yazmışdım. Amma sərt bir şey də yoxdu əslinə baxanda. Al Capone bəyanatları, Azərros və fitnə yuvası Hacı-Moskva vilayəti. Sözün düzü çox sərt bir çıxışa hazırlaşmışdım. Bunun üçün də səbəblər vardır. Ancaq bəzi dostlarımızın zəngləri, sonra Facebookda mənə yazdıqları, məni vadar elədi ki, ən azından bu bayram günü sərt ifadələrdən çəkinək və biraz bizim soydaşlarımızı, həm yerlərimizin son günlərdə baş verən hərəkətlərinə, hadisələrə münasibətimi biraz başqa tərzdə bildirim. Məsələn, bizim yoldaşlardan birisi yazırdı ki, burada mənə yazmışdı ki, Ələkbər Qarayev Moskvadan yazır ki, körpüləri yandırmaq lazım deyil. Əlbət körpüləri yandırmaq lazım deyil, amma qardaşım, biriləri bir tərəfdə durub körpüləri yandırırsa da, axı biz nə eləməliyik ki? Nə vaxta kim bu körpülərin yandığına baxacağız? Dayandırmaq lazımdır Ələkbər Qarayev və digərləri də. Siz axı bu körpülərin yanmasına səbəb olan proseslərdə iştirak edirsiniz. O məclislərdə iştirak edirsiniz və orada etirazınızı bildirmirsiniz. Bugün məsələ bir Roman Ağayev çıxdı, etirazını bildirdi, ona hər tərəfdən hücumlar başladı. Amma gəlin biraz ədalətli olaq. Bu etirazları, bu sərt ifadələri bizim tərəfimizdən işlənməsinə səbəb olan prosesləri, fəaliyyətləri vaxtında tənqid etməyə, vaxtında bunların qarşısını almağa sizin cəsarətiniz çatmır. Sonra da hal-əhval gəlir bu yerlərə və bizim aramızda, icmamızda olan, Rusiyada olan diaspora deyilən bir söz var, güya diasporamız varmış. Burada olan insanlar arasında olan uçurum, konfrontasiyaya qarşı durma dərinləşə gedir. Harasından başlayaq, harasından qurtaraq, mən sözün düzü çətinlik çəkirəm. Və bütün bu, yenidən bu odun üstünə benzin tökülməsi əhvalatına səbəb olan çox təəssüflər olsun ki, Rusiya-Azərbaycanlıları İttifaqının, SAR deyilən təşkilatın dalba-dal verdiyi iki dənə bəyanat oldu.
sözün açığı bu bəyanatları uzun uzadı şərh eləmək istəmirəm. Heç yaraşmadı. Heç yaraşmadı. Nə bu təşkilata rəhbərlik eləyən dostumuza yaraşmadı. Nə orada olan üzvlərə yaraşmadı. Yadaş bir addım atarkən, bir bəyanat verərkən bu ümumiyyətlə bu bəyanat praktikasından bir dəfəli əl çəkmək lazımdır. Mən nə qədər dedim axı sizə. Və belə ifadələrlə, belə bəyanatlarla axı siz neynəmək istəyirsiniz ya? Bir tərəfdən birləşək deyirsiniz, bir tərəfdən bir yerdə olaq deyirsiniz, bir yanındakı daha demədiyiniz, alçatmadığınız, istifadə etmədiyiniz bir metod qalmayıb. Bir yandan deyir o meymun dediyin bəs deyil, hələ bir salam da verirsiniz. Əvvəlcə meymun deyirsiniz, sonra da gəlib salam vermək istəyirsiniz. Olmur belə, qardaşım, olmur. Və baxın, gəlin belə düz danışaq, açıq danışaq. Mən hamınızın qardaşçasına bu bir şeytan yoludur, bu bir fitnə yoludur. Gəlin buna dur deyək, bu yoldan çəkinək və bu yoldan çəkinməyə qabül eləyək. Bu yoldan çəkinməyə qabül eləmək üçün bir çox gerçəklər var. Hüquqi, qanuni və mənəvi gerçəklər var. Bunları qəbul eləməyiniz lazımdır birinci növbədə. Mən deyirəm, gəlin açıq danışaq. Danışaq açıq, açıq danışmaq istədiyim nədir? Bax, son bir ildə, son iki ildə Rusiyada neçə dənə təşkilat yaratdınız federal ambisiyalı? SAR yaratdınız, bizim səsimiz çıxmadı. SARF yaratdınız, bizim səsimiz çıxmadı. Kar yarattı, səsimiz çıxmadı. Bir dəyə də kar yarattı, buna da səsimiz çıxmadı. Qurultaylar keçirdiniz, prezidentlər seçdiniz, vice prezidentlər seçdiniz, bəyanatlar verdiniz. Qardaş, bizim Azeros olaraq heç kimə səsimiz çıxmadı. Düzdür mü, düzdür mü? Doğru düz deyil mi? Etiraz elə bilməzsiniz. Yəni, biz ictimai fəaliyyət göstərmək ambisiyası olan, təşkilat qurmaq ambisiyası olan adamların fəaliyyətinə heç bir müdaxilə etmədik. Kənardan heç bir söz demədik. Heç bir maneçilik törətmədik. Siz bu qurultayı niyə belə keçirdiniz demədiniz. Filan kəsləri niyə vice prezident qoydunuz demədiniz. Filan kəsləri niyə prezident qoydunuz demədik. Axı siz nə istəyirsiniz bu Azərbaycandan? Həm bu təşkilatda gəlib birləşmək istəyirsiniz, həm də bu təşkilatda olanlara söyürsünüz. Bu necə ola bilir ki, yəni? Axı bizim bir mənəvi dəyərlərimiz var, bir həyat prinsiplərimiz var, bir milli mentalitetimizə uyğun bəzi normativlərimiz, normalarımız var. Siz bunların hamısını aşırsınız, sonra deyirsiniz, bunlar bizimlə niyə birləşmək istəmir? Bax, indi axırıncı bəyanatda bəzi punktlar yazmışsınız. Valla ayıbdır. Mən heç bunları müzakirə eləmək istəmirəm. Həqiqətən ayıbdır. Bax, yazırlar ki, görüş tıraçıları, yəni Moskvanın bir dənə restoranda yığışıb kebab yediyiz, yediyiz, içdiyiz, nə yediyinizi də bilirəm, nə içdiyinizi də bilirəm. Vurandan sonra səhər bəyanat verirsiniz. Deyirsiniz ki, bəs biz çox narahatıq bu Azərostun qurultayının keçirilmə metodlarından, üsullarından. Burada Rusiyada yüzdən artıq Azərostun yerli, federal, nə bilim mən, regional təşkilatları var. Amma niyə Azərostun qurultayında cəmi 12 dənə regional təşkilat dəvət olunub? Və bunların bu hal bu qərar Rusiyanın böyük Azərbaycan diasporunun maraqlarına layiqlik aktı kimi qiymətləndirilməlidir. Və bu da Azərosun nizamnaməsinə ziddir, güya. Yaxşı. Ay qardaşlar, bax o yığılan məclisdə mən baxıram, 15 adam var idi. Onun içində 5 dənə, 6 dənə yurist var idi. Hamınız deyirsiniz, mən yuristəm, böyük yuristəm, dahi yuristəm. Qardaş, bir zəhmət çəkin bu təşkilatın ustavını oxuyun. Bir zəhmət çəkin bu milli mədəni muxtariyyatlar haqqında Rusiya dövlətinin qanunu oxuyun. İctimai təşkilatlar haqqında qanunu oxuyun. Və görəcəksiniz ki, yazıq bizim Federal Şuranın sədri bir həftə bundan qabaq Fəyyaz Paşayev çıxdı, bir daha izahat verdi sizə. Hamıya izahat verdi. Dedi ki, ay qardaşlar, Azərosun ustavında yazılıb ki, bu ustav da Vilayət Abbasovun, Mehriban Sadıqovanın
veya diğer birisinin Söğün Sadıkov'un kefine göre yazılmıyor. Bu ustav da söykenir Rusya kanunlarına, Rusya devletinin kanunlarına. Bu bizim kefimizle değil. Bu kanunda da yazılır ki что согласно пункту 7.1 устава организации, исключительно члены ФНК Азерос имеют право избирать и быть избранными в руководящий контрольно-ревизионный орган ФНК Азерос. Не истисис бизден джанымызда. Кардаш, девлятын канун деир ки, бу тершилатын курултайында сечме ве сечилме хукугуна ялныз бу тершилатын үзвләри маликтирлер. Geyri kenardan üzvler getirseniz, sizin geçirdiğiniz gurultay da, gösterdiğiniz faaliyet de geyri kanunu sayılır ve hükümetle karşı karşıya kalırsınız. Kanunla karşı karşıya kalırsınız. Bu bizim kefimizle, sizin kefinizle değil ahı. Bunu niye başa düşünmek istemiyorsunuz? Deyirsiniz ki, niye 53 nefer olur? Niye 53 nefer bu boyda Azerbaycanlıların kurultayında ses verme hükmü var. Bunu da size Federal Şura'nın sədri Fəyyaz Məllim Rusya Federasiyasının Milli Mədəni Muxtariyyətlər haqqında qanununa və Milli Mədəni Muxtariyyətin nizamnaməsinə söykənərək istinad edərək izah etdi. Ondan qabaq mən də çox izah etmişdim. Və dedi ki Согласно пункту 9.5 устава Нормы представительства на съезде определяются Федеральный совет. Yani kanun budur. Bu təşkilatın bir federal şurası var. Bu federal şura istər yaxşı olsun, istər pis olsun, istər yaxşı işləyən olsun, istər pis işləyən olsun, istər sənin mənim xoşuma gəlsin, istər gəlməsin. Bugünkü gün bu təşkilatın qurultayında neçə nəfər nümayəndə iştirak edəcəyini müəyyən edəcək yalnız bir dənə qurum vardır. Bu qurumun da adı Federal Şuradır. İstəyirsin xoşunuza gəlsin, istər gəlməsin. Bu qurum da 53 nəfərin delegat olacağını, nümayəndə olacağını artıq müəyyənləşdirib. Bundan da geri addım yoxdur. Bundan artıq da ola bilməz və olmalı da deyil. Niyə olmalı deyil? İndi mən bir dənə bir maraqlı bir şey araşdırdım. Mən baxıb görürəm ki, 7-ci Rusiyanın son qurultayında 19-cu qurultayında neçə nəfər nümayəndə iştirak edib. Və baxıb görürəm ki 19-cu ildə 2019-da 7-ci Rusiyanın qurultayında 664 nəfər delegat olub, nümayəndə olub. 7-ci Rusiyanın nə qədər üzvü var? 2 milyon 500 nəfər üzvü var. Bu partiyadır hələ, ictimai təşkilat deyil, partiyadır. 2 milyon 500 nəfər üzvü qurultayda 664 nəfər təmsil edib. Yəni, hər 38 nəfər hər 38 yox, 3765 partiya üzvünü cəmi bir nəfər təmsil edib. 3765. Mən bunları niyə deyirəm? Mən artıq da barmaqlarımla izah edirəm ki, bəlkə siz başa düşdünüz. Amma başa düşmək istəmirsiniz. Ələkümsələm Gülnar xanım. Və Azərusa baxaq. Deməli, 7-ci Rusiyanın qurultayında 3765 nəfəri bir nəfər təmsil edir. Və bu Rusiyada bir nəfərin də səsi çıxmır ki, qardaş, biz 3765 nəfəri cəmi bir adam təmsil edir. Bu niyə belədir? Azərusun isə Azərusa daxil olmuş. Bəyək dedik 12 dənə təşkilatdan. Deyirsiniz ki, 100-ə qədər təşkilat var Rusiyada, amma niyə 12 nəfərdən delegat çağırılır? Bir daha izah edirəm, mənim qardaşlarım, ay həm yerlilərim, ay yuristlər, ay ali təhsili olanlar, ay biznesmenlər, ay dahilərin dahiləri. Biz neyiniyək ki? Bak, bugünkü gün Azərusun Federal Şurası neyinəsin ki? Bugünə qədər federal təşkilata cəmisi 12 dənə regional təşkilat üzvü olub. Biz bunları avtomat altında mı gətirəcəyik Azərusa? Gəlmirdiniz daha. Sizin hansınızı dəvət eləmədik? Gəlmədiniz bugünə qədər. İndi deyirsiniz ki, burada bəyanatda Azərbaycanlılar Sarın bəyanatında bir dənə bir ifadə gördüm ki
Bu kadar təşkilat gəlib ərzə verib səs vermədə iştirak eləmək üçün. Bunların ərzəsini götürmürlər. Ayıb da axı. Nə dediyinizi bilirsinizmi? Deməli sən 20 il gəlməmişsən bu təşkilata, üzv olmamışsan, üzvlük haqqı verməmişsən, bu təşkilatın fəaliyyətində iştirak eləməmişsən. Qurultay qabağı hardasa hakim şübdür. İndi deyirsən, mənim də ərzəmi götürüm, mən də gəlib səs vermək istəyirəm. Qardaş, sən bu toyun adamı döyürsən. Mən yadıma gəlir, uşaq vaxtı bizim Gürcüstanda bu toylarda, toy olanda güləşmək falan bu çox mod idi. Birisi evində toy eləyir bir kərtdə, o birisi bu evin cəmaatın başı qarşı toya hazırlamağa, kimi qazan asır, kimi stolu açır, kim nə bilim gedir ərzaq almağa falan, kimi qoyunu kəsib soyur. Hamının başı qarışıqdır. Heç kimin halı yoxdur ki, başqa başını qaldırıb baxsın. Amma başqa kəndlərdən olanlar görürdün ki, kimlər toy qabağa keçəcək, kimlər gəlib toyda oynayacaq, kimlər güləşməyə gələcək. Bunlar da böyük bir qaynaşma olurdu. Qonşu kəndlərdə ha. Bu toyun cəmaatı xəbəri yoxdur. O kəndlərdə də qaynaşma oldu ki, biz gəlib biri deyir ki, burada güləşəcəm. Biri deyir toyun qabağını keçəcəm. Biri deyir mən hamdan birinci oynayacağam. Dedilər ki, dayansan başqa kətdən gəlmirsən. Bir toyda hələ yengə oynamalıdır, qudu oynamalıdır. Deyir yox, mən vurmuşam oynayacağam. Bax indi sizin halınız buna bənzəyir. Azərbaycanın özündə cəmaatın başı qarışıb bir şəkildə bu qurultayı normal şəkildə Rusiyada biabır olmamaq şərtindən, qanunları pozmamaq şərtindən bu qurultayı biz keçirək və ondan sonra yeni bir mərhələyə keçək. Ondan sonra sizin hanınızda dəvət eləyək, gəlin iştirak eləyin, üzv yazılın və s. Siz imkan vermirsiniz ki. Siz necə istəyirsiniz ki, zorla deyirsiniz ki, yox, Rusiyada 100 dənə təşkilat var, bunun hamısı Azərbaycan indi üzv olub gelib səs verməlidir. Qardaş, ola bilməz də qanun imkan vermir, biz neyini? Artıq Azərbaycan işini qutarıb, rəhbər orqanları işini qutarıb, keçilib son mərhəliyə, qurultaya hazırlıq prosesi gedir. Nə, 2 ay bundan qabaq gələydiniz, 3 ay bundan qabaq gələydiniz, niyə gəlmədiniz? İyun ayında mən sizə yalvarırdım. Bax, bir dənə canlı efirim olubdu, 7-8 mində adam baxıb. Yalvarırdım ki, gəlin, hamınız təşkilatlara üzv olun. Niyə gəlmədiniz? Bu işin bugünkü gün bir günahkarı varsa da sizin özünüzsün. Bunu da sizə izah edirik. İzah edirik ki, qardaş, qanun deyir ki, yalnız bu təşkilatın üzvləri burada səs vermə haqqı var, bu qədər. Biz qanunu, zorla bizi qanuna çıxardıb, sonra təşkilata ləğv elətdirmə fikrimiz var. Buna mı nail olmaq istəyirsiniz? Və bu bəyanatları verərkən, bu tələbləri eləyərkən, bu WhatsApp qruplarda bunları müzakirə eləyərkən, bir fikirləşsəniz ki, qardaş, mən bu Nijni Novqorodda, burada balıqçılar cəmiyyəti var. Böyük cəmiyyətdir, bir 5000 üzü var. Oraya heç vaxt üzü olmamışam, balıq tutmağı da bilmirəm. Sabah olan qurultayı olacaq. Cəb orada desə, mən də bura seçilmək istəyirəm. Mənə nə deyəcəyəm? Mən sizə nədir istifadə edəyim ki, izah edin ki, başa düşəsiniz. Bu işin hüquqi tərəfi. Bir də işin bir mənəvi tərəfi var axı. Bunu deyədim mən, sizin hamınızı illər boyunca dəvət elədik, gəlmədiniz, günahkar özünüzsünüz. İndi də ya bir ay, iki ay gözləyəcəksiniz, sonra gələcəksiniz, ya da ki, bu bazarı qurtaracaqsınız. Bu bazarı qurtarmasanız da olar. Amma mən sizə bir şey demək istəyirəm. Bizim bütün bu müzakirələrimizi, xüsusən rus dilində verilən bəyanatları, bax siz bu iki bəyanatla bütün milləti biabır elədiniz. Məqamlara toxunmaq istəmirəm. Bütün bu dartışmaları, çəkişmələri hər kəs izləyir. Bax, Rusiyada onlarca milli mədəni muxtariyyət var, diaspora təşkilatları var. Yahudilərim var, ermənilərim var, Ukraynalılarım var, Belaruslarım var, Gürcülərim var, Dağıstanlarım var, nə bilim mən Tatarlarım var, Udmurtlarım var. Heç bir dəvə bir mətbuat səhifəsində gördünüzmü ki, bunların bax bu cür biabırçı çəkişmələri olsun. Güya elə bir sürü onların təşkilatlarında hər şey güllük gülüstanlıqdır mı? Deyil, bizi qədər də onların problemləri var. Amma heç bir millət bu problemlərin bu şəkildə, bu biabırçı şəkildə bütün dünya ictimaiyyətini malı etmir. Amma biz edirik. Siz edirsiniz. İşin mənəvi cəhətinə gəlirəm. Siz indiyə qədər etdiklərinizdən hələ bir nəticə çıxartmadınız mı? Bax, Moskvada bir dənə fitnə yuvası var. Dedim, bugün heç çalışıram, incitməyəcəm. Ancaq bir fitnə yuvası var. Orada bir fitnə mənbəyi var.
14 Moskva vilayətində. O vaxta sonra danışa, vaxta çatanda. Amma mən danışandan sonra o adamın nəinki Azərusa, nəinki cəmiyyətlərə heç ölü yerinə getməyə yüz olmayacaq. Onu biləsiniz. Gəlin, aşmayaq. 14-cü ildə fitnə fəsad, 15-də fitnə fəsad, 16-da fitnə fəsad, 19-da fitnə fəsad, 18-də fitnə fəsad. Yetməzmi? Bəyən sizlər 18-19-cu illərdə Azərbaycana qarşı, onun üzvlərinə qarşı, onun prezidentinə qarşı başlanmış o təhqir dolu konveyerlə gəlir təhqirlər. O kampaniyanın iştirakçıları və dəstəkçiləri deyilmisiniz? Bir gün Azərbaycanı müzakirə edənlər, Azərbaycan biz də gələcəyik deyənlər, nə üzrünə gələcəksiniz? Siz deyirsinizmi? Şeyx Nəsrullahın cibinə pullar basan, qabağa salan. Sizlər deyilmisiniz Şeyx Nəsrullaha əl çalan, aferin, get qabağa, davam et deyən. Bunu siz nə vaxt edirsiniz? O vaxt ki, yüz minlərlə gözü çönmüş, dünyadan xəbər olmayan, Azərbaycan nə olduğunu bilməyən, nə baş verdiyini anlamayan, ancaq millətin o incə yerlərinə, hisslərinə toxunub, erməni pərəslər adı altında ortaya atılmış bir qara yaxma kampaniyasının divigatili, mühərriki siz deyildinizmi? İştirakçıları siz deyildinizmi? Siz deyildinizmi Azərbaycan prezidenti bir qadına fahişə deyiləndə susan, ən azından susmağınızla ona qatılan? Siz deyildinizmi məni kimi Azərbaycan üzvlərinə atamıza, anamıza söyləndə o Şeyx Nəsrullaha, onun publikasına əl çalan? İndi nə üzlə gəlirsiniz? Amma bu dünyada nələr olmadı ki? Heç olmasa biz heç bizdən keçdik. Bir-bir o qadına zəng eləyim, özür istəyim. Buna sizin kişiliyiniz çatar mı? Bugünə qədər etmədisə demək çatmaz. Çünki kişiliyə anlayışı qalmayıb. Biz Azərbaycanlıyıq. Biz müsəlmanıq. Bizdə bir qadına təhqir deyilməz. Həm də dünyanın gözü qarşısında. Bizdə günahsız insanlara ləkə yaxılmaz. Yarlıq asılmaz. Böhtan deyilməz. Bizdə kişi səhər dediyini axşam dəyişməz. Bir kişi sözü var, kişi sözü anlayışı var. Bunlar heç birisi qalmıyor ortalıqda. Amma bir-birinə tərif demək, bir-birini səhərdən axşama tərifləmək, heç olmasa bir iki dəfə göndərilə bu WhatsApp qruplarından. Hamısına baxırsan, birisi 5 dəqiqə çıxış edəcək, 2 saat yarım o birisini tərifləyir. Siz dünyanın ən şöhrətli Azərbaycanlısı, siz dünyanın ən layiqətli, ən vətənpərvər, ən əlim, nə. Sizin evinizdə arvad uşağınız sizə qulaq asır. Valla sizə nifrət edirlər, yüzünüzə vurmurlar. Tərifində bir həddi var, tənqidində bir həddi var. Heç bir sərhəd qalmıyor sizə. İndi sizə mən izah eləmək istədiyim budur ki, bir çoxlarının, bugünkü gün Azərbaycanı müzakirə eləyən bir çoxlarının bu təşkilata gəlməyə nə hüquqi əsası yoxdur, nə mənəvi əsası yoxdur. Amma siz nə hüquqla razılaşmırsınız, nə mənəviyyət prinsiplərinə, mənəviyyət normallarına razılaşmırsınız. Qardaşım, heyvanat aləmində meşədə orada bir qayda qanunlar var. Onların da öz də qanunları var, o qanuna görə yaşayırlar. Biz heç bir qanuna tabi deyil. Mənim kefim belə istəyib, belə də olacaq. Axı, yenə deyirəm, biz Rusiyada biabır olmuşuq, dünyada biabır olmuşuq. Bax, bizdən başqa hökumət də bezib əlimizdir. O biri təşkilatlar gülür, mətbuat gülür. Biz bunları eləyirik, bu bəyanatları veririk, sonra dalımızca görürsən ki, o bədnam qonşularımızı, blogerlər çıxırlar, bizi prikola qoyurlar. Ayıbdır, bəs deyilmi? Xahiş edirəm sizdən. Gəlin, nəhlə şeytənə deyək. Mən başa düşürəm, siz 50 yaşında, 60 yaşında, 65 yaşında adamlar təzdən həyat tərzinizi filan dəyişməyəcəksiniz, dünya görüşünüzü dəyişməyəcəksiniz.
Dedim bəli sizə Moskovska oblastında birisi var. 7 ildir təxribatla 7 ildir fitnə ilə. Adam fitnə mənbəyinə çevrilir. Dəyişmiş ki. Amma belə davam eləsə dedim bəli dedim. Amma gələ məhər şeytana. Adam heyrətə gəlir. Biz ümumiyyətlə necə millətik? Harada var belədir başqa belə bir millət? Qardaş, Allah sizə ağıl verir. Bir ağılınızı işə salın da. Baxırsan WhatsApp qruplarında İmişlinin filan kəndində yaşayan Məmməd kişi deyir ki, mən gəlib o Azərusu partlatacağım. Orada erməni pərəstlər var. İmişli rayonunda yaşayan Məmməd kişinin dərdi nədir? O bilirmi Azərusu nədir? Və yaxud o gün çox təəssüf eləyirəm. Bir dənə bloger var. Reaksiya TV. Baxırsan onunla parırsa mərfətli bir oğlanı oxşuyur. Başlıq qoyub ki, bu dəfə də Azərusa ermənilərin, qurultayında ermənilərin təsiri olacaqmı? Ay qardaş oğlu, axı sən bilmirsən Azərus nədir? Haçan Azərusa ermənilərin təsiri olubdur? Azərusa kimin ermənilərlə kontaktı olubdur? Erməni diasporasından, Azərus rəhbərliyində. Haçan ermənilər orada bir təsir göstərir? Belə bir başlığı qoymaqla. Axı, siz bizi incidirsiniz. Burada illər boyunca zəhmətini vermiş, ömrünü xərcləmiş adamlar var. Amma siz indi eşitmişsiniz Azərusun olduğunu və belə başlıq qoyursunuz. Heç nə olsa bir jurnalist kimi araşdırın, sonra belə başlıqlar qoyun. Olmaz, vallahi olmaz. Gəlin qurtaraq bunu, bir-birimizə hörmət eləyək. Və törətmədiyiniz əməllər, törətmədiyiniz fitnələr, yaxmadığınız qaralar qalmadı. İndi baxıram. Xanolan Əliyev haqqında bir də rolik bıraxdılar. Vallahi o qədər rolik gəlir ki, heç bilmirsən hansı hardan gəldi, hansı kim yazır. Azərusu Ximki təşkilatının və prezidentin Xanolan Əliyev haqqında orada yazıblar ki, 2009-cu ildə separatçılarla bir yerdə oturub bir dənə video qoyublar. Bunu. Olmaz bu. Siz bu insanın illər boyunca çəkdiyi əməyi bir dənə rolik qoymaqla yerinə yetkən edirsiniz. Olmaz belə, olmaz. Allahdan qorxun, olmaz. Bunlar hamısı dəyişməlidir. Bunların dəyişməsi üçün mənim sizdən bir dənə xahişim var. Əgər siz, bu sara toplaşanlar, WhatsApp qrupuna toplaşanlar, İmişildəki oturan kişi, nə bilim, mən Zaqatala'dan bəyanat verən əmoğlu, siz istəyirsiniz ki, Rusiyada federal təşkilat olan bu Azərus normal şəkildə bərpa olunsun. Normal bir təşkilat qurulsun. Bütün millətimizin təşkilatı olsun. Və bir şəkildə millətə xidmət eləmək istəyirsinizsə, çəkinin geri, hər kəs öz işinlə məşğul olsun. Bu sizin üçün, sizin millətə böyük xidmətiniz olur. Çox böyük xidmətiniz olur. Yenə dedim, qardaş, birimizin sarınız var, birimizin sarfınız var, iki dənə karınız var, iki dənə marınız var, çorunuz var. Hə, gedin işlədən də onlar. Deyirsiniz ki, bizim registrasiyamız yoxdur. Mənə nə yoxdur? Mən sizi neçə illər Azərusa dəvət elədim. Hamınızı niyə gəlmədiniz? Dediniz ki, yox, mən gedib öz cəmiyyətimi açacağım, özüm də prezident olacağım. Hamı prezident olmaq istəyir. Getdiniz, açdınız da registrasiya elə bilmirsiniz. Mənə nə? Siz dediniz ki, ay çirkin qız, dur burada, mən gedim gözəl qız axtarım. Getdiniz, gözəl qız da sizlərə getmədi. İndi gəlmişsiniz çirkinin yanına. Amma gəlirsiniz də bir adabı var, ərkəni var, bir hörmətlə, mərfətlə gəlin. Dava ilə, əlinizdə takına, topuna, xəncərlə, bıçaqla gəlməyin. Siz nə qədər bu cürə davam edəcəksiniz, bir o qədər Azərusdan uzaqlaşacaqsınız. Bunu biləsiniz. Əgər siz imkan versəniz, biz bu təşkilatı yenidən quracaqız. Və bu təşkilatı qurmaq üçün də bu təşkilatın, hər bir təşkilatın tamamilə tartışmasız yazılmış nizamnaməsi və onun reqlamentləri olmalıdır. İndi bu reqlamentlər üzərində işləyirik.
size məlumat vermək istəyirəm. Birinci növbədə, mənim tezisim budur. Üzvlük haqqı sistemi olmayan təşkilat kolxozdur, bazardır, boşboğazlar yığıncağıdır. O təşkilat deyildir. Bu təşkilatın birinci növbədə üzvlük haqqı sistemi qurulacaq. Bu təşkilata indi mənim Federal Şuranın növbəti iclasında təkliflərimi verəcəm ora. Və əlimlə gələn edəcəm ki, təkliflər də qəbul olsun. Bu Federal Milli Mədəni Muxtariyyətə daxil olmaq istəyən regional təşkilatlar üzvlük haqqı verəcək. Və Federal Milli Mədəni Təşkilat, Muxtariyyət, Moskva, Ofis, o, bu, nəyini hesabına işləməlidir? Və o üzv nəyə lazımdır ki, o üzvlük haqqı vermirsə əgər? Üzvlük haqqının hüquqi şəxslər üçün, yəni regional təşkilatlar üçün 10.000 rubl civarında Federal Şura tərəfindən təsdiqlənməsini mən xahiş edəcəm. Ayda 10.000 rubl verən regional təşkilat gəlib Azərosa üzv olacaq. Amma bu da tək kriteriya olmayacaq. Burada bir çox kriteriyalar olacaq. Bu təşkilat realdır mı? Real deyilmi? Üzvləri var mı? Yeri yurdu var mı? Fəaliyyəti var mı? Vəsəl. Bütün bunlara, bu kriteriyalara uyğun gələn və ərizəsində mən Federal Şura tərəfindən təsdiqlənmiş üzvlük haqqını verməyə razıyam deyən təşkilat Azərosa üzv olunacaq. Ona görə Azərosa üzv olmaq istəyən təşkilatlar bir daha yaxşı fikirləşsinlər. Siz ayda 10.000 rubl FNK Azərosa verməyə, üzvlük haqqı verməyə hazırsınızmı? Fiziki şəxslər üçün ayda minimum 1000 rubl üzvlük haqqı sistemi olmalıdır. Üzvlük haqqı verməyən təşkilat üzv deyil, üzvlükdən çıxarılmalıdır. Üzvlük haqqı sistemi olmayan təşkilatsa təşkilat deyil, bir daha təkrarlayıram, kolxozdur, bazardır, boşboğazlar yığıncağıdır. Mən təşkilat quruculuğunu belə bilirəm, belə görmüşəm, belə öyrənmişəm. Belə də bu təşkilatı qurmağı bilirəm. Bir daha hamımızı bu gözəl bayram günündə daşı ətəyimizdən tövməyə, bu qara cürusçuluqdan qurtarmağa, boş boğazlıqdan qurtarmağa çağırırım. Azərbaycandan zəng eləyib WhatsApp qruplarında Azərrus müzakirə eləyən, Azərrusun nə olduğunu bilməyən adamlara isə deyirəm ki, ey mənim soydaşlarım, mən bugün bir dənə gün maraqlandım. Sizcə Azərbaycanda neçə dənə ictimai təşkilat olar? Yazın bura öz variantınızı. Azərbaycanda, Azərbaycan Respublikasında neçə dənə Azərrus kimi ictimai təşkilat var? Azərbaycanda 4000 dənə ictimai təşkilat var. Ay İmişlidə oturub, Qazaxda oturub, Zəngilanda, Zəngilan yoxdur indi. Nədir onun adı? Zaqatada oturub, Lənkəranda oturub Azərrusu müzakirə edən Azərbaycan vətəndaşları. Bu təşkilat Rusiya Azərbaycanlılarının təşkilatıdır. Bunu biz işlədirik, biz qururuq, biz quracağız. Bacardığımız nə qədərdirsə o qədər. Sizin Azərbaycanda 4000 dənə ictimai təşkilatınız var. 50 dənə siyasi partiyanız var. 50 min dənə də probleminiz var. Gedin, əgər aktiv vətəndaşsa, o problemlərin, o partiyalara, o ictimai təşkilatda üzv olun və 50 min dənə problemində birisini həll eləməklə məşğul olun. Gecəniz xeyrə qalsın. Hamınızı bugün bütün incihlikləri bir-birimizin çox xətərinə dəymişik. Çox bir-birimizin haqqını yemişik. Bütün incirlikləri bugün bu axır çərşənbə günü ilin ayının axırı bizim adətimizdir. Biz də yaddan çıxardaq. Təzə bir səhifə açıq. Siz də biraz hamı məndən müdriklik istəyir. Siz də müdrik olasınız. Başqasının evindəki toyun işinə qarışmasanız, o toyda kim oynayacaq, hansı yeməklər pişiriləcək, tamada kim olacaq, bu işlərə qarışmayasınız. Toy qutarandan sonra, bir neçə gün sonra sizin hamınızı dəvət eləyəcək inşallah. Sağ olun.